Avqustun ikisi Azərbaycanın görkəmli kino və teatr aktyoru, xalq artisti Fəxrəddin Manafovun doğum günüdür. 65 illiyini qeyd edən dəyərli sənətkarımız Fəxrəddin Manafoğlu Manafov 1955-ci ildə Xankəndində doğulub. Azərbaycan Dövlət İncəsənət İnstitutuna təhsil alan Fəxrəddin Manafov müxtəlif illərdə Abbas Mirzə Şərifzadə adına aktyor evində kinomexanik, daha sonra tədris teatrında, Yux Dövlət Teatrında aktyor işləyib. 1977-ci ildən bugünə dək Cəfər Cabbarlı adına Azərbaycan Film Kino Studiyasında aktyor kimi filmlərə çəkilir. Fəxrəddin Manafovun kinoda ilk işi 1982-ci ildə rejissor Rasim İsmailovun ekranlaşdırdığı İşgüzar Səfər filmi olub. Daha sonra bir-birinin ardınca qaladan tapılan mücrü, park, qəm pəncərəsi, şeytan göz qabağında, ölsən bağışla, gecə qatarında qətil, təhminə, otel otağı, əlvida cənub şəhəri, hökümdarın talihi, Mahmud və Məryəm və s. kimi filmlərdə Eləcə də evləri köndələn yar, ömrün yolları televiziya tamaşalarında maraqlı obrazlar yaradıb. Ümumilikdə Fəxrəddin Manafov indiyə qədər 50-yə yaxın film və seriallarda rol alıb. 1987-ci ildə Azərbaycan əməkdar artisti, 2000-ci ildə isə Azərbaycanın xalq artisti Fəxri adlarına layiq görülən Fəxrəddin Manafov, 2006-cı ildən Azərbaycan Respublikası Prezidentinin fəxri təqaüdçüsüdür.